Şamla Nəşriyyatı, Birinci Sinif Məntiq, Beyin Gimnastikası kitabı, səhifə 94, sual 3. Bu sualımız şifrələr bölməsinə aiddir. Bizə iki sütunda, yəni sütun dedikdə çəkdiyim oxun istiqamətində verilən hissələr nəzərdə tutulur. İki sütunda şəkillər təqdim olunmuşdur. Bizdən tələb olunan seçilmiş bu iki şəklin qarşılığı olan hərflərin tapılmasıdır. Hərflər isə bəndlərdə verilmişdir. Biz bəndlərə nəzərən doğru cavabı tapmalıyıq. Diqqət edəcəyimiz məqam nədən ibarətdir? Gördüyümüz kimi həm birinci, həm də ikinci yerdə duran şəkil sütunlar üzrə birinci sütunda da 2 ədəddir, ikinci sütunda da 2 ədəddir. İndi bəndlərə baxırıq. Bəndlərdə elə bir hərflər axtarmalıyıq ki, hər iki sütunda mövcud olsun. Bunu necə müəyyən edirik? Məsələn, diqqətlə baxsa görərik ki, Z hərfi həm A, həm də B bəndində birinci yerdədir. Bu o deməkdir ki, birinci şəklimizin qarşılığı Z hərfidir. Bunu müəyyən etdik. Artıq C bəndində uyğunluq pozulub. İkinci şəklimizin ifadə etdiyi hərfi tapmaq üçün yenə də bəndlərə baxırıq. B bəndində də, C bəndində də ikinci yerdə D hərfi durur. Doğrudur, biz C bəndini doğru bəndlər sırasından çıxarmışdıq. Sadəcə doğru cavabı tapmaq üçün bəzən yanlışa da müraciət etmək lazımdır. İxtisar etmə yolu ilə doğrunu tapmaq mümkündür. Məsələn, biz C bəndinə baxdıq. C bəndində ikinci yerdə G hərfinin durduğunu gördük. Deməli, bizim elə ikinci hərfimiz G hərfi olmalıdır. Və buna nəzərən deyə bilərik ki, A bəndində də uyğunluq pozuldu. Yalnız B bəndində həm birinci, həm də ikinci hərf doğru olduğuna görə doğru cavab B bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.